Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün 8 noyabr Azərbaycanda Zəfər günü qeyd olunur. Bugün münasibətilə Bakı şəhərində təntənəli yürüyüş təşkil olunub. Zəfər yürüyüşü Müdafiə Nazirliyinin Cəmşid Naxçıvanski adına hərbi liseyi, Azərbaycan ordusunun təlim və tədris mərkəzinin hərbi orkestrinin müşayiəti ilə başlayıb. Aznev dairəsindən Ağşəhər bulvarına dək davam edən yürüyüşdə hərbi orkestrin ifasında vətənpərvərlik və qələbə ruhunda mahnı və marşlar səsləndirilib. Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinin kursantları 440 metr uzunluğunda Azərbaycan bayrağını yürüyüş marşrutu üzrə aparıblar. Yürüyüşü süvari dəstəsi müşahidə edib. Ağşəhər bulvarına dək davam edən yürüyüş regional inkişaf ictimai birliyinin dəstəyi ilə təşkil olunan flashmobla başa çatıb. Flashmobda könüllü gənclərin iştirakı ilə vətən müharibəsinin rəmzi olan dəmir yumruq kompozisiyası yaradılıb. Sonda Azərbaycan dövlət himni səsləndirilib və yürüyüş yekunlaşıb. Şuşada şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. İlk növbədə xahiş edirəm ki, vətən uğrunda qəhrəmancasına həlak olmuş şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilsin. Bunu Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev Şuşada hərbçilərin qarşısında çıxış edərkən bildirib. Daha sonra şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Vətən uğrunda qəhrəmancasına həlak olmuş şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Azərbaycan Prezidenti Şuşada Hulusi Akar'ı qəbul edib. Ölkə başçısı, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev Şuşada Türkiyə Milli Müdafiə Naziri Hulusi Akar'ın başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Nümayəndə heyətinə Türkiyə Silahlı Qüvvələrin Baş Qərargah rəisi Yaşar Gülər, Türkiyə Respublikasının Quru Qoşunları Komandanı Musa Avsevər, Hərbi Hava Qüvvələri Komandanı Hasan Küçük Akyüz və Hərbi Dəniz Qüvvələri Komandanı Adnan Özbal daxildir. Görüşdə Hulusi Akar 8 noyabr Zəfər günü münasibəti ilə təbriklərini çatdırıb. Akar Türkiyə ilə Azərbaycan arasında əməkdaşlığın bir millət, iki dövlət anlayışı ilə getdikcə daha çox inkişaf edəcəyini, Türkiyənin dünən olduğu kimi bugün də, sabah da qardaş Azərbaycanın haqlı mübarizəsində yanında olacağını vurğulayıb. Dövlət başçısı vətən müharibəsində Türkiyənin Azərbaycana göstərdiyi dəstəyi bir daha yüksək qiymətləndirərək müharibədən sonrakı dövrdə əlaqələrin daha da yüksək səviyyədə olacağını vurğulayıb. Görüşdə əməkdaşlığın perspektivləri barədə fikir mübadiləsi aparılıb. Sonda xatirə şəkli çəkilib. Rusiya Prezidenti Vladimir Putin, Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyanın arasında video konferans formatında danışıqların aparılması ilə bağlı hazırlıqlar davam edir. Bunu Kremlin mətbuat katibi Dmitri Peskov bildirib. O, video rabitə vasitəsilə danışıqların dəqiq tarixinin hələlik məlum olmadığını vurğulayıb. Gələn il əmək qabiliyyətinin müvəqqəti itirilməsinə görə müavinətlərin maliyyələşdirilməsi üzrə 52 milyon manat vəsaitin xərc ediləcəyi proqnozlaşdırılır. Bu, Dövlət Sosial Müdafiə Fondunun 2022-ci il büdcəsi layihəsində öz əksini tapıb. Hesablama Palatasının Dövlət Sosial Müdafiə Fondunun 2022-ci il büdcəsi layihəsinə rəyində qeyd olunub ki, bu, cari ilin gözlənilən icrasından 8,8 milyon manat və yaxud 20,4% 2020-ci ilin icra göstəricisindən isə 19,1 milyon manat və yaxud 58,1% çoxdur. Qeyd edək ki, 2022-ci ildə ümumilikdə məcburi dövlət sosial sığorta haqları hesabına müavinətlər üzrə xərclərin 182 milyon manat olacağı proqnozlaşdırılır.
Bakı-Sumqayıt qatarının şüşələrini sındıran şəxs müəyyən edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, nəqliyyatda Baş Polis İdarəsinə noyabrın 6-sı saat 19 radələrində Bakı-Sumqayıt elektrik sürət sənişin qatarı Sumqayıt Novxanı dayanacaqları arasında hərəkətdə olarkən kənardan daş atılması nəticəsində iki vaqonun yan şüşələrinin sınması barədə məlumat daxil olub. Polis əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində bu əməli törətməkdə şübhəli bilinən Sumqayıt şəhər sakini olan 10 yaşlı Kazımov müəyyən edilərək saxlanılıb. 34 il həbsdə olmuş şəxs oğurluğa görə yenidən tutulub. Şəki şəhər polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat zamanı otlaq sahəsində malqar oğurlayan şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə polisə müraciət edən 7 nəfər şəxs onlara məxsus ümumilikdə 11 baş inəyin naməlum şəxs və ya şəxslər tərəfindən oğurlandığını bildiriblər. Daxil olmuş müraciətlə əlaqədar keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində cinayət əməlini törədən əvvəllər də oğurluğa görə 34 il məhkumluq həyatı yaşayan Ağdam rayon sakini Bəhmən Məhərrəmov saxlanılıb. Saxlanılan şəxs ifadəsində əməlini etiraf edib və oğurladığı heyvanları Bərdə rayonundakı mal heyvan bazarında satdığını bildirib. Faktla bağlı Şəki şəhər polis şöbəsində cinayət işi başlanılıb və zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, noyabrın 9-da Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 9-11, gündüz 15-18 dərəcə isti, Bakıda gecə 9-11, gündüz 15-17 dərəcə isti olacaq. Atmosfer təzyiqi 768 mm civə sütunundan 764 mm civə sütununa inəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Lakin gecə və səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 5-9, gündüz 17-22 dərəcə isti. Dağlarda gecə 0 dərəcə şaxtadan 5 dərəcəyə dək isti, gündüz 8-13 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.